Elbette maraqlı məqamıdır ki, bizim praktika rəhbərimiz bizdə seminar dərslərini aparmışdı, amma burada olan iki nəfəri dərsdə görməmişdi. Birinə imtihanda cənasını verdi, ikini yazdı, yola saldı, ikincisini imtihanda tuta bilmədi. Bir nəfər heç praktikaya gəlmədi, amma axırda müəllim məcbur oldu, ona bir beş yazdı. Çünki xarakteristikası qaydasındaydı. Onun için mən xahiş edirəm bizim sevgili müəllimimiz Kərim müəllim. Buyursun iki kəlmə, bizə söz desin. Aziz məzunlar, mən sizi təbrik edirəm. Abi sizə də xoşbaxt olasınız. Bu zalda siz də bizə təbrik edirəm. Hər gündüyü 60 ilə 70 ilə sizi qeyd edəsin. Can sağlığını. Sizin ömrünüzün sayfələrində bu qızıl hərflərlə yazılan bir görüşdür bu görüş. Unutulmaz bir görüşdür. Və ikinci də mən sizə minnətdarlıq edirəm ona görə ki, siz öz müəllimlərinizi də yad edirsiniz. Bir arasında onları dəvət edirsiniz. Sizə xoş sözlər söyləsinlər. Deməli, Makedonlu İskəndər dünyanı fatih eyleyen bir fatih iki nefərin karşısında başa gelmiş. Bir anasının bir de müəlliminin karşısında başa gelmiş. Sacdə gelmiş. Kemal Atatürk de deyirdi ki, mən Ağusuyunun, demeli mənim Sünnünün atası Əlizə dəyilsə də fikrinin atası Ziya Cavd edilir. Belə bir rəvayət de söylüyorlar. Deyirlər ki, Bagramyan çok Dilibaş Şahoğlu okuyan vaxtı. Bunun müəllimi həmiş ona deyirmiş ki, sən böyüyəndə bir mənsəb sahib olacaqsan, həm adam olmayacaqsın. Bu sözü yadına çıxar, yadına saxlayır. Dedi ki, alçan qazanır, soyut kral qəhrəman olur. Maşallah gəlib, öz maşınını, şoförü göndərir, dedi müəllimi mənim məclisinə dəvət edir. Müəllimi gedir tapır şoförü, dedi ki, bayramdan səni öz məclisinə dəvət edir. Neyse ki de öyle ki ben sözün üstünde durdum. Bugün bir söz sahbet neden geldi? Kör köşkten geri geldim sürücüsü geldim programına diyor ki gelmedi. Ne dedi gelmedi? Dedi ki dedi ben onun vaktinde demişim. Öz fikrimi söylemişim ama. Bu asabi oturum başında bir sürü. Sürü geri kapısına demeyelim ben seni hürmet maksadını davet ederim meclisine. Sen beğenmedin bizi falan. Eğer doğrudan da sen adam olmuş olsaydın diyor. Sen özün gelirdin benim arkamda. Sürücüyü göndermezdin. Mən də bilirəm sizə ona görə minnətdarlıq edirəm ki, siz öz müəllimlərinizə hörmətlə yanaşırsınız. Arzu edirəm ki, siz də dərəcədə parlayasınız, parlaq bir sınav olasınız, gələcəyiniz sohbətiniz. Arzu edirəm ki, sizin birinci görüşünüz olmasın, ondan sonra neçə-neçə belə bir görüş təkəcəksiniz.